Hər vaxtınız xeyirli olsun, dəyərli dostlar. Bu günləri sizinlə birlikdə apostil məsələsinə baxacağıq. Xatırlayırsınızsa, bir neçə il əvvəl apostillə bağlı bir video çəkmişdim və artıq qanunvericilikdə Fransada dəyişikliklər olduğu üçün həmin videonun keçərliliyi yoxdur. Onun üçün də yeni bir video çəkirəm. 2025-ci il may ayının 1-dən etibarən artıq apostil məsələsini Cour d'appel, yəni məhkəmə apellyasiya məhkəməsinin yanında yox, artıq birbaşa notariuslar da eləyə bilirsiniz və sırf notariuslar baxır bu işə. Biraz dəyişikliklər vardı və onun üçün də bu günləri biz bu noter.fr saytına baxacağıq. Görək orada nə deyir, birlikdə araşdıracağıq və apostil almağa çalışacağıq. Apostil almağa çalışdıqca da öyrənəcəyik ki, nəyi necə eləyirlər. Bu saytın üzərinə gələn kimi noter.fr burada aşağıda servis en ligne vardı və burada apostil məsələsi vardı. Apostilin üzərinə vuran kimi burada izah eləyir ki, apostil nədir? Apostilin izahı budur ki, qısacası bu Azərbaycanda bu şəhəri necə oxuyuruq biz? Hayə oxuyuruq bunu, yoxsa Haga? Aysa yadıma düşdü. Deməli Haga konvensiyasına uyğun olaraq bəzi sənədlər vardı ki, o sənədləri biz təsdiqləməliyik beynəlxalq olaraq və təsdiqləmək üçün də apostildən istifadə edirik deyir. Sonra üstünə vurduq. Üstünə vuranda burada legalizasyon vardı. Sonra apostil haqqında bir də legalizasiya haqqında fərqləri göstərir. Bizə əsas lazım olan şey bax, deməli əsas lazım olan şey bax bu saytdır. Bu saytı en ligne directement. Hə, demək dostlar, 2 dənə çıxış yolu göstərir. Çıxış yolundan biri onlayn olaraq apostili istəməkdir. İkincisi də getməlisiniz birbaşa 15 dənə elə bir 15 dənə bunu Azərbaycan nətər tərcümə eləyək? Şəhərlər arası elə bir ofisdə düzəldiblər. 15 dənə şəhərlər arası ofisdir. Yəni Fransada 15 dənəsi var bundan. Gərək bir dənəsini tapıb ora gedəsiniz, piyada deyirəm, yəni ora getməlisiniz də fiziki olaraq. Hə, indi onların da adları hardadır? Hə, onların da adını məsələn şeyə uyğun tapmaq olar. Chambre départementale, interdépartementale. Məsələn, bizimki Poitiers-dir, 86. Hə, bura vuraq, bura vuranda bizim deməli Chambre départementalımız və buradadır. O tanımıram heç arada, çox uzaqdır. Ondan sonra tutaq ki, başqa bir şəhəri, başqa bir Paris axtaraq. De Sèvres, yox, De Sèvres, bir də Nantes tərəflərdə biraz çoxdur. Nantes, je sais plus, c'est lequel en fait Nantes, oui, voilà, bon, bref. Qısacası da dostlar, gəlirsiniz bu saytın üzərinə, videonun altında paylaşacağım. Burada seçirsiniz Chambre départementale, interdépartementale, yəni bu şeyə baxan, apostil məsələsinə baxan budur. Chambre départementale, interdépartementale. Sonra da burada şeyi seçirsiniz, departamenti seçirsiniz, axtarırsınız, adres çıxır, adresə durursunuz, gedirsiniz. Yəni bu qədər də belədir. Adresə gedirsiniz, orada həll edirsiniz. Bu birinci üsuludur. Bunu paylaşacağım videonun altında. İkinci üsul da odur ki, onlayn edirsiniz. Onlayn indi birlikdə eləməyə çalışacağıq. Burada görürsünüz, isi yazıbdır. Bunun üstünə vururam. Bunu biz başqa şeydə açaq da, pəncərədə açaq. Aha. Okey. Burada deməli, faire une demande vardı. Faire une demande. Yaxşı. 5 dəqiqə çəkir. 5 dəqiqə çəkirmiş. Commencer-ni vurduq. Motif de la demande. Nə üçün istəyirsiniz deyir. Görək burada nəyə uyğun gəlir bu tam olaraq. Burada elə bilirəm, adətən uşaqları Fransada olan şəxslər bunu istəyir. Uşaqları burada doğulan şəxslər də bu
Hardasa buna uyğun gələcəkdir. Demande renouvellement de passeport. Tamam, vurduq. Sonra Azərbaycan üçün istəyirik bunu. Azərbaycan. Continuer. Particulier bu elə bir fərdi şəxsdir də, bu şirkətdir. Şirkət yox, ya da şirkət sahibi deyək. Bu da normal adam da. Normal adamı seçdik. Monsieur. Adımızı yazaq filan kəs. Soyadımızı yazaq filan kəs test. Nömrəmizi istəyir. Ayda bu nömrə falan da istəyir ki burada. Yaxşı, nömrəmizi yazaq. 06 43 05 40 27. Tamam. Hətta bu e-mail də istəyir. Olmadı ki. Yaxşı, filan kəs. Ya birdən e-maili istəyər. E-mail falan gələ bilər. Burada bu e-mailimizi yazaq. Bir dənə işlək olmayan e-mailim var, onu yazacağım. Tamam. Sonra ölkəmiz. Burada şeyin apostilli sənədin hara göndəriləcəyini yazır. Deməli, Fransaya gələcəkdir də. Təbii mən Fransada yaşayıram. Adresimizi istəyir. Adresi bir şey yazaq. 14 rue du Rivoli. Sonra otaq nömrəsi yazaq. Tutaq ki chambre 7. Kod postal. Aha, Paris. Hə, orada da avtomatik olaraq hansı şey yazsanız avtomatik olaraq bu dediyimiz chambre interdepartemental bələdiyyə evi kimi tərcümə eləyək, yenə tərcümə eləyək. Ya da nəysə, bələdiyyə evi 15 dənədir. Bu avtomatik olaraq doldurulur. Burada toxunmuruq. Continue eləyirik. Ay, sağ ol. Demək bunlar həqiqətən də e-mail göndərəcəklərmiş. Yaxşı. E-mail göndərirlər. E-mailin üzərinə gedib link gələcəkdir. Tıklamalıyam. Ya, bunun kodunu bilmirəm. Ay, sağ ol. Gördünüz, bax, belə bir e-mail gəldi mənə. Belə bir e-mail gəldi və bunun üstünə vuracağıq. Linkin üstünə tıklayan kimi. Aha, deməli təsdiqləndi. İndi davam edə biləcəm. Hə, davam eləyəndən sonra indi burada déclarer un document məsələsi vardı. Sənəd yazacağıq. Sənədin içərisində dediyimiz kimi də burada tutaq ki, doğulan bir uşaqdır. Onun üçün də şey yazacağıq. Acte de l'état civil. Signature elektronik. Adətən bu metrikaların üzərində elektronik imza olmur. Ona görə də yox yazıram. Traduksiyon yox. Traduksiyonu yoxdur hələ ki. Biz sadəcə apostil edirik. Ondan sonra valide. Hə, deməli 12 avro pul ödəməliyik sonra. Aha, tamam. İndi belə bir şey vardı. Bunu eləyəndən sonra, buradakı şeyləri eləyəndən sonra ikinci mərhələyə gəlib çıxırıq. İkinci mərhələmiz nədir? Deyir ki, sizə bir adres veribdir. Demək, bu adresə, buradakı adresə, odur bax, bu adresə metrikamızı göndərməliyik. Bir də resepisi. Resepisi dediyi şey balaca bir qəbizdir. O qəbizdə dedi ki, e-mail ilə göndərilibdir. Girək, baxaq, görək nə gəlibdir o qəbiz. Hə, bax budur, bax. Bax budur. Burada yazır ki, deməli,
Qəbzimiz budur. Üstündə görək nə yazılıbdı. Hə. Monsieur filankəs. Ay sağ ol. Ay sağ ol. Hə. Bunu elə bir kopyalayacaqsınız, şey eləyəcəksiniz. Bunun printerdən çıxarılmış versiyasını, bir də uşağın elə bir akt de naissansını, metrikasını. İkisini qoyacaqsınız bir dənə zərfin içərisinə, göndərəcəksiniz bu burada deyilən adresə. Tamam, göndərəcəksiniz bu deyilən adresə. Sonra deyir ki, həmin o zərfin içərisinə çox diqqət eləyin, burası çox önəmlidir. Həmin o zərfin içərisinə başqa bir dənə zərf qoymalısınız. Boş zərf qoymalısınız. Onun pulunu ödəməlisiniz marka ilə birlikdə. Pulunu ödədiyiniz bir zərf, plus da öz adresinizi yazmalısınız. Yaşadığınız adresi. Nə edəcəklər bunlar? Elə biz sizin o uşağın sənədini götürəcəklər, apostilləyəcəklər. Ondan sonra qoyacaqlar o boş zərfin içərisinə, atacaqlar post qutusuna da gəlib çatacaqdır sizə. Hə, indi sənədləri göndərirsiniz. Sənədləri göndərdikdən sonra sizə bir e-mail gələcəkdir. E-mail gələndən sonra burada deyəcəklər ki, pul ödə, 12 avro göstərmişdi bayaq. Pulunu ödəyəcəksiniz. Pulunu da ödəyəndən sonra burada sənədin apostil olunmuş versiyası gələcəkdir. Klikləyəcəksiniz, şey olacaqdır. Endirəcəksiniz. Özləri də poçtla da orijinalını göndərəcəklər sizə. Hə, bu qədər. Xülasə eləmək gərəkirsə dostlar, ilk öncə gələcəksiniz bu apostil.noter.fr adresinə. Ondan sonra burada bayaqdan göstərdiyim o mərhələləri keçəcəksiniz. Asandır, sürətlidir. Keçdikdən sonra zərflə sənədlərinizi göndərəcəksiniz bu verdikləri adresə. Adres budur. Başqa adres də ola bilər də təbii. Siz başqa regionda yaşayırsınızsa başqa adres olacaqdır. Hə. Bura göndərirsiniz. Göndərdikdən sonra bu adamlar sizə bir e-mail göndərir. E-maillə ödənişinizi ödəyirsiniz. Linkin üstünə vurub ödənişinizi ödəyirsiniz. Ödədikdən sonra da bunlar hazırlayırlar onlayn versiyasını. Endirirsiniz elektron versiyasını. Orijinalında göndərirlər sizə. Bu qədər. Başqa nə sualınız olsa çəkinmədən verə bilərsiniz. Hələlik sağ olun.